Çox təəssüflə bu son dəqiqə xəbərini diqqətinizə çatdırıram. Sentyabr ayının 18-i Rusiya Müdafiə Nazirliyinin saytında yerləşdirilən xəritə, rəsmi xəritə hər şeyi ortaya qoydu. İlham Əliyevin iç üzünü ifşa etdi. Laçın şəhəri, Zabuq və Sus kəndləri yenidən rusların nəzarətinə keçibdir. İndi sizə 2 xəritə təqdim edəcəm və bu xəritədə özünüz hər şeyi aydın görəcəksiniz. Avqustun 31-də Azərbaycana verilən Laçın şəhəri sentyabrın artıq 18-də, 17-si, 18-də yenidən rusların nəzarətinə qaytarılıbdı. Təqdim olunan Rusiya Müdafiə Nazirliyinin saytından sübmaramlı kontingentə aid olan e, ölmələr göstərilir. Həmin xəritədə soldakı xəritə 18 sentyabrda 2022-ci ilə çəkilib. Səvdəki isə 16 sentyabrda çəkilibdi. Bu iki xəritənin fərqi ondan ibarətdir ki, avqustun 31-də Azərbaycanın nəzarətinə verilmiş Laçın şəhəri, 10 nömrəli post və Ağamus kəndi, 2 nömrəli post sentyabrın 17-sindən yenidən rusların məsuliyyət və nəzarətinə keçibdi. Diqqətlə baxsanız görəcəksiniz ki, qızılı rəngli dairə ilə işarələnmiş hər iki yaşayış məntəqəsindəki soldakı xəritədə yaşıl xəttin daxilində, sağdakı xəritə isə xaricindədir. Yəni belə görünür ki, Laçın şəhəri eləcə də rayonun dörd kəndi Fə Fətəli Təpə, Ağavuz, Aşağı Ağavuz və Karavuz çəndləri Rus qoşumlarının nəzarətinə keçibdir. 12-sindən 13-ünə keçən gecə və 14-u da şiddətli döyüşlər başladı və əvvəldə də qeyd etdiyimiz kimi İlham Əliyev Putinə tapşırığını yerinə yetirdi və sonra da 15 sentyabrda Səmərqənddə Putinlə görüşdü. 80 şəhidin ardından yedi içdi, əyləndi, qarşısında şampan, votka və Putinlə razılığa gəldi və yaxud da nə olduysa bilmirəm. Siz də bilmirsiniz, sizə hər şeyi gizlədirlər, sərhəddə oyunlar çıxarddılar və nəticədə xalq da bundan xəbərsiz olur şəhidlər veririk. Putinlə İlham Əliyevə oyunlar oynayır. Bir addım qabağa, üç addım geri atır və xalqa yalanlar sərir ki, Zəngəzuru alırıq, İrəvana giririk. Beş addım irəliləyir, 80 şəhid veririk və səhərsu gündə indi yenədə bu geri qaydadacaq həmin ərazilər, 50 metr addımladığı Ermənistan arasındakı ərazilər, aldığı postlar, amma ortada batan Sən şeidin, qan olacaqdı. Kimdir vətənxayını? Ya hakimiyyəti məni vətənxayını adlandırır deyir Tural. Sən yalanlar danışırsan. İndi görün yalanlar danışan və xalqı sırıyan və üstəlik də ki, xalqın balalarını, övladlarını ölümə göndərən öz çirkin siyasəti üçün, öz balaları üçün, üçün isə Fransa'da, İngiltərədə küçüklərinə villalar, malikanalər, şirkətlər alan İlham Əliyev və ətrafındakı oğru quldu tayfası siz nə gözləyirsiniz? Kimni vətən xayini? Mən yoxsa vətənin məlalarını şəhid edib, o torpaqlarda şirkətlər quran, Azərbaycanın sərvətlərini tallayıb xaricə qaçqırdan oğru Əliyev, ailəsi və Quldur tayfası kimni vətən xayini?